Qarabağ Dirçəliş Fondu Azərbaycan Respublikasının Prezidenti Canan İlham Əliyevin 4 yanvar 2021-ci il tarixindəki fərmanı ilə yaradılıb və Qarabağ Dirçəliş Fondunun yaradılmasında əsas məqsəd işğaldan azad olunmuş ərazilərin bərpası, yenidən qurulması, dayanıqlı iqtisadiyyata və yüksək rifaha malik regiona çevrilməsi istiqamətində həyata keçirilən tədbirlərə maliyyə dəstəyinin göstərilməsi, sərmayələrin cəlb edilməsi, eyni zamanda dövlət özəl tərəfdaşlığının inkişaf etdirilməsi və əlbəttə ki, həm ölkə daxilində və ölkə xaricində maarifləndirmə, informasiya təminatı və zəruri təbliğat, təşviqat işlərini həyata keçirən publik ülke şəxsi. Qarabağ Dirçəliş Fondu artıq 3-cü ildir ki, Rebuild Qarabağ sərgisində iştirak edir. Bizim bu sərgidə iştirakımız ilk il, yəni sərginin 1-ci ilində Azərbaycan Respublikasının 1-ci vitse prezidenti hörməti Mehriban xanım Əliyevanın təşəbbüsü ilə ərsəyə gələn Qarabağ Center internet resursu ilə olmuşdu, həmin layihə ilə olmuşdu və bu layihədə Qarabağ həqiqətləri, Qarabağımıza dəyən zərərlə bağlı bir çox məlumatları əks olunub, vahid platforma kimi fəaliyyət göstərir və kifayət qədər diqqət cəlb etmişdi. Biz maarifləndirmə işini bu vasitə ilə apara bilmişdik. Növbəti il, yəni ötən il isə biz Qarabağ Dirçəliş Fondunun ümumi fəaliyyət istiqamətlərini əks etdirən, məqsəd və vəzifələrini göstərən bir stendə çıxış etmişdik və kifayət qədər də interaktiv stend idi və bir çox biz içərisində Qarabağ İnciləri Puzzle oyunu, Incredible Qarabağ T-shirt kolleksiyasının təqdimatı kimi bir çox məlumatları yerləşdirmişdik. Bu da sərgi ziyarətçiləri üçün çox maraqlı idi və ən çox ziyarət olunan stend nominasiyası üzrə qalib seçilmişdi ötən il. Bu il isə biz Qarabağ Dirçəliş Fondunun yenə də fəaliyyət istiqamətləri ilə bağlı eyni zamanda xüsusi bir layihəsi olan həm Qarabağ Dirçəliş Fondunun sifarişi və maliyyə dəstəyi ilə hazırlanan salınacaq Füzuli Mərkəzi Parkı ilə çıxış edirik. Bu ildə düşünürük ki, biz bu layihə ilə ümumiyyətlə təqdim edəcəyimiz məlumatlarla sərgi ziyarətçilərinin diqqətini cəlb edə biləcəyik. O, gələn il üçün, yəni 2024-cü il üçün də bizim bir planımız var, düşüncəmiz var ki, burada öz stendimizdə Qarabağa virtual səfər təşkil edək. Kimlər ki, Qarabağda olmayıb? Biz düşünsək ki, yalnız burada Azərbaycan şirkətləri deyil, eyni zamanda xarici şirkətlər, xarici vətəndaşlar da iştirak edir. Onlar üçün də bir Qarabağa virtual səfər təşkil edəcəyik.